Bakının Yasamal rayonunda keçmiş Sovetski adlanan ərazidə salınan mərkəzi park şəhər sakinlərinin istirahəti üçün açıqdır. Ərazisi 20 hektar olan parkın 14 hektarında yaşıllıq salınır. Burada 2000-dən artıq müxtəlif növ ağaclar, gül və kol bitkiləri əkilib. Kifayət qədər böyük ərazini əhatə edən mərkəzi parkda vətəndaşların rahatlığı və təhlükəsizliyi nəzərə alınıb. Bir sıra yeniliklər tətbiq olunub. Paytaxtın köhnə Sovetski adı ilə tanınan ərazisində salınan mərkəzi park məşhur Avstriyalı memar Jan Hofmann'ın layihəsi əsasında salınıb. Bu parkın özəlliyi üstünlüyü ondan ibarətdir ki, piyadalar Nərman Nərmanov prospektindən üzü Heydər Əliyev sarayına qədər maneəsiz heç bir avtomobil yolunu keçmədən belə rahat hərəkət edə, istirahət edə biləcəklər. Eyni zamanda istirahət parkında müxtəlif yaş kateqoriyalarını əhatə edən vətəndaşlar üçün 7 istirahət və oyun meydançası salınıb, eyni zamanda ümumi park ərazisində 9 fəvvarə tikilib. İstirahət parkında müasir işıqlandırma sistemi və infrastrukturun mərkəzdən idarə olunması üçün bütün park ərazisində müşahidə kameraları quraşdırılıb. Parkın yaşıllaşdırılması zamanı flora və iqlim mühiti təhlil edilərək əraziyə uyğun bitki və ağaclara üstünlük verilib. Mərkəzi parkın yaşıllaşdırma konsepsiyasında ilin bütün fəsilləri nəzərə alınıb. Burada yaşıllıqları suvarmaq üçün müasir sistemlərə uyğun olaraq 6,5 kilometrdən çox sahədə damcılama üsulu tətbiq edilib. Bundan başqa, Mərkəzi parkın ərazisində drenaj xətləri də çəkilib. Park salınarkən burada tarixi əhəmiyyətli su quyuları aşkar edilib. Ərazinin abadlaşdırılması zamanı burada 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində Bakıya Şollar su kəmərinin çəkilməsi ilə əlaqədar olaraq şəhər məhəllələrində tikilən və yerli sakinlər arasında bax güllə kimi tanınan su quyuları aşkarlanaraq bərpa edilib. Hazırda bu su quyularından Mərkəzi park ərazisinin suvarmasında istifadə olunur. Mərkəzi parkın ən hündür nöqtəsindən Bakının möhtəşəm mənzərəsini seyr etmək mümkündür. Bunun üçün burada binokl quraşdırılıb. Görülən işlər çərçivəsində Təzəpir məscidinin qarşısındakı bağdan məscidə əlavə giriş imkanı da olacaq. Həmçinin Füzuli meydanı ətrafındakı ərazi yenidən qurulub. Burada əhalinin təhlükəsiz hərəkəti üçün piyada keçidinə yeni giriş yaradılıb. Parkın ərazisində Mirzağa Əliyev küçəsi və Təzəpir məscidi arasında müasir standartlara cavab verən 347 yerli yeraltı avtomobil dayanacağı tikilib. Orxan Mədəlov, Nayib Acıyev, CBC.